Separatçıların öldüsü qaldısı bilinməyən başçısı Arayek Hartunyan özünün bir dəstə vəzifəlisini işdən çıxarıb. Səbəb onların müharibə vaxtı qaçıb getmələridir. Ən gülməlisi isə budur ki, qaçanlardan biri Hartunyanın köməkçisidir. Prezident köməkçisi Rudik Martirosyandır. Qaçdığı üçün qondarma vəzifəsini itirən digər separatçılar bunlardır. Baş prokurorun müavinləri Erik Verdiyan və Sasun Gabrielyan. Dövlət Şurasının üzvü Armen Sokomonyan, Mərkəzi Seçki Komissiyasının üzvü Yegişe Arzumanyan, Əmək və Sosial Mənzil İşləri Nazirinin birinci müavini Arkadi Sokomonyan, Şəhərsalma Nazirinin müavini David Avenesyan, Təhsil, Elm və Mədəniyyət Nazirinin aparatının rəhbəri Erik Grigoryan, Dövlət Gəlirləri Komitəsinin başçısı vəzifəsini icra edən Gagik Ayrepetyan, Prezident aparatının işlər idarəsinin rəis müavinin köməkçisi Artak Arsutamyan. Laçın yolu bağlandıqdan sonra Arayıkın qalıqları da Ermənistana qaçıb. Arayık Artunyanın səhifəsində belə məlumat paylaşılıb ki, sosial dərdlərinizi Yerevanda həll etmək üçün operativ qərargah yaradılıb və oraya müraciət edin. Bu xəbərin təqdimatında yerləşdirilən şəkillərin heç birində Arayıkın özü yoxdur. Məlumatda bildirilir ki, Qarabağdan olan qaçqınların məsələsi ilə Yerevanda məşğul olacaqlar.